Tərtərdə Bakı sakinini odlu silahla hədələyərək avtomobilini əlindən alan şəxs saxlanılıb. Bakı şəhər sakini Cəbrayıl Süleymanov Nazirliyin 102 zəng mərkəzinə və Tərtər rayon polis şöbəsinə ərizə ilə müraciət edərək, əvvəlcədən razılaşdığı kimi Sərvər Hüseynov adlı şəxsə satmaq məqsədi ilə Cherry Tiggo markalı avtomobilini Tərtərə gətirdiyini, sonuncunun isə onu odlu silahla hədələyərək avtomobilini ələ keçirdiyini və naməlum istiqamətdə getdiyini bildirib. Məlumatla əlaqədar polis əməkdaşları tərəfindən dərhal müvafiq araşdırmalara başlanılıb. İsti izlərlə və peşəkarlıqla keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində Sərvər Hüseynov cinayət yolu ilə ələ keçirdiyi avtomobillə birlikdə Bakı şəhərində saxlanılaraq Tərtər rayon polis şöbəsinə gətirilib. Araşdırmaların davamı olaraq Sərvər Hüseynovun yaşadığı ünvana baxış keçirilən zaman evinin yaxınlığındakı su quyusunun üzərindəki beton örtüyün içərisindən cinayətin törədilməsində istifadə etdiyi bir ədəd qundağı və lüləyi kəsilmiş, tək lüləli odlu silah və 3 ədəd patron, eləcə də evinə baxış keçirilərkən oradan bir ədəd xəncər aşkar edilib. Qiymətə razılaşmamışıq. Ay-bay ödəməyə heç nə deyək, qoyub ağzına, mən də qoymuşam ora və sonra. Elə oradan da gəlmə götürür. Faktla bağlı Tərtər rayon polis şöbəsində cinayət işi başlanılıb.